Azərbaycanın Qarabağda keçirdiyi lokal antiterror tədbirləri zamanı məhv edilən erməni terrorçularının sayı məlum olub. Düşmən tərəfi böyük itki verib. Bu barədə Baza Telegram kanalı məlumat yayıb. Qeyd olunub ki, separatçı rejimin itkilərinin sayı 1000-ə yaxındır. Digər tərəfdən Ermənistanın ombudsmanı Anahit Manasyanın sözlərinə görə, antiterror tədbirləri nəticəsində 32 nəfər ölüb, 200-dən çox insan yaralanıb. Bildirək ki, Azərbaycan tərəfi sentyabrın 19-unda Qarabağda antiterror tədbirlərinə başladı. Sentyabrın 20-sində isə separatçılar təslim olduqlarını bildirdilər.